medianı ram eləmək mümkün deyil. Bugün biri gedər, Azərbaycanda hansı qələm əhli, hansı ustalıqda qələmlər satılmadı hökumətə. Amma bugün müstəqil media yenə durur. Yəni o potensialı müstəqil medianın var. Məncə indiki situasiyada Azərbaycan hakimiyyətinin bu dərəcədə gərgin vəziyyətdən çıxış yolu əslində mediaya müstəqillik verməkdir. Azərbaycan Respublikası Prezidentinin ictimai siyasi məsələlər üzrə keçmiş köməkçisi Əli Həsənovun vəzifədən azad olunması cəmiyyətdə xeyli müzakirələrə səbəb oldu. Əli Həsənovun adı dəfələrlə siyasi partiya kütləvi informasiya vasitələrini maliyyələşdirməkdə ittiham olunub. Jurnalist Əvəz Zeynallah Əli Həsənovun vəzifədən çıxarılmasının çox gec baş verdiyini qeyd edib. O bildirir ki, Azərbaycanda medianın hazırki vəziyyətə düşməsinin səbəb Əli Həsənovdur. Eyni zamanda Əvəz Zeynallah bildirir ki, adı dəfələrlə rüşvətdə hallanan sabiq köməkçi haqqında hüquq mühafizə orqanları cinayət işi başlatmalıdır. Əli Həsənovun haqqında deməli ilk yazanlardanam. Prezidentin fərmanını eşidincə dərhal yazdım Əli Həsənovu və bu fərmanı Əli Həsənovun vəzifəsindən çıxarılmasını Azərbaycan müstəqil mediasının tarixi hadisələrindən biri hesab elədim və müstəqil jurnalistlərin hamısını da təbrik elədim. Və əslində mən əminəm ki, zaman gələcək Azərbaycan demokratikləşəndən sonra həmin Əli Həsənovun vəzifədən uzaqlaşdırılması günü 29-udur məncə. Azərbaycan mediasının xüsusi qeyd elədiyi günlərdən biri olacaq. Çox gecikmiş qərardır. Çünki Azərbaycan mətbuatının 50 minlik, 100 minlik tirajlı olan vaxtlarında Əli Həsənov media kurator təyin olunur və bütün də prezidentin adından və dövlətin adından bu siyasəti Əli Həsənov idarə edib və Azərbaycan mətbuatını xaraba qoyub. Yəni, Azərbaycan mətbuatının bütün müstəqil qələmləri, bütün müstəqil çap mediası, bütün müstəqil insanlar, qələm əhli o zaman sıradan çıxarılıb. Ona görə də Əli Həsənovun vəzifədən azad olunma məsələsini mən ədalətin çox gec bərqərar olması hesab edirəm və sadəcə bununla da bitmir məsələ. Məncə məsələnin davamı olmalıdır. O, təbii ki, prezidentin iradəsi. Azərbaycanda bütün hadisələrin arxasında Azərbaycan siyasi hakimiyyətinin başında duran əvvəlcə Heydər Əliyev, sonra da İlham Əliyevin birbaşa siyasi iradələri bütün bu işləri görmək üçün Əli Həsənovun əlini qolunu açdı. Yəni, bu işlərin içərisində də dövlətin siyasətinə uyğun, prezidentlərin dediyinə uyğun addımlar atıldı və Azərbaycan mediası bu günə düşdü. Amma mən hesab edirəm, prezidentin başqa cürdə danışmanları ola bilərdi. Başqa şeylər də eləmək olardı. Yəni, Əli Həsənova tapşırdılar ki, sən kiminsə barmağını müalicə elə, adam həmin qolu dibindən kəsdi. Yəni, bu dərəcədə Əli Həsənovun Azərbaycan mediasının bu günə düşməsində məsuliyyəti var. Bu məsuliyyət sadəcə mənəvi məsuliyyət deyil. Bu, həm də cinayət məsuliyyətidir. Çünki 100 milyonlarla pul ayrılıb Azərbaycan mediasına, ortada heç bir nəticə yoxdur. Çap mediası tamamən sıradan çıxıb, çap mediasının satış mərkəzləri darmadağın olub, onlayn media zəhərlənib, çirkləndirilib, media bazarının altı üstünə gətirilib, böyük trollar şəbəkəsi yaradılıb, bütün söyüş makinaları hərəkətə keçib, bunun hamısı birbaşa Əli Həsənovun başının məsuldur. Təbii ki, məsuliyyət həm də Azərbaycan siyasi hakimiyyətinin başında duran insanındır. Amma hər kəsin də öz məsuliyyəti çərçivəsində bu məsələnin məncə davamı aparılmalıdır. Korrupsiyaya qarşı mübarizə idarəsi, digər hüquq mühafizə orqanları Əli Həsənovun özünün, onun bu qədər böyük varidata, mala, mülkə, villalara, evlərə, şirkətlərə sahib olduğunun mənbəyi araşdırılmalıdır və o mənbə Azərbaycan mətbuatının hesabına yaradılıb və o üzə çıxarılıb cəzalandırılmalıdır. Əvəz Zeynalı ümid edir ki, müstəqil media əvvəlki taxtına qayıdacaq və daha müstəqil vəziyyətdə çalışacaq. Jurnalist bildirir ki, media digər qurumlardan xeyli fərqlənir. Nə olmasından asıl olmayaraq müstəqil medianı cilovlamaq mümkün deyil. Mən ümid eləmirəm ki, gələn gedənlə yaxşı olacaq. Mən Əli Həsənovun bütün o əməllərini, Əli Həsənovun bütün o təxribatlarını, medianı parçalamasını öz dərimdə hiss eləmişəm, öz gözlərimin qabağında görmüşəm. Amma Azərbaycan mediasına gələcək şəxsin də kimliyindən asılı olmayaraq, bu Azərbaycan prezidentinin siyasi iradəsindən asılı olan şeydir. Mən güman edirəm ki, müstəqil media yenidən öz taxtına qayıdacaq. Çünki
Və həm də barışmırıq axı. Azərbaycan mətbuatı həm də barışmırıq axı. Yəni, medianın müstəqil olmasında media digər qurumlardan, siyasətdən, iqtisadiyyatdan, biznesdən, təhsil obyektlərindən, media bütün qurumlardan fərqlənir. İqtisadiyyat obyektini vergi gələr və cərimələyər, bağlayar. Siyasi partiyanı qərar qəbul edirlər, bağlayarlar, həbs edirlər. Media yeganə vasitədir ki, medianı cirovlamaq mümkün deyil. Valla, mən hər zaman demişəm ki, Azərbaycanda hakimiyyət yönündə də çox yaxşı media işçiləri var, çox yaxşı gələn ustaları var. Onlar da məcbur olub bir tikə çörəyin belə deyək, xətrinə, heç bu ifadədən xoşum gəlməsə də, bir tikə çörəyin xətrinə getdilər bu məsələlərin içində oldular, yer aldılar. Amma mən hesab edirəm ki, o dostlarımız da müstəqil medianın sıralarına qayıdacaqlar. Yəni, onların hamısının tarixində, hətta o ev alanlar belə, onların hamısı bilməlidir ki, onların aldıqları, onların deyək ki, sahib olduqları, hər şey nə varsa bu Ələsənovun hesabına deyil. Bu Azərbaycan xalqının, Azərbaycan dövlətinin hesabınadır və bizim büdcəmizin hesabınadır. Ona görə də heç kimin bir minnətini hiss eləməməlidir. Sadəcə olaraq medianı bu vəziyyətə salmaq olmazdı və media, məncə müstəqil media öz taxtına yenə qayıdacaq. Çünki media vuruşur, media döyüşür, dediyim kimi.